Şəkidə Kiş və Şin çaylarında sel və daşqınların qarşısını almaq üçün qabaqlayıcı tədbirlər görülür. Yeni bəndlər tikilir, çay yatağları dərinləşdirilir, çay hövzələrində yaşıllıqlar salınır. Ancaq qarın əriməsi, çaylarda su axınının çoxalması, eroziya olan ərazilərdə yeni yaranmış su ocaqlarında növbəti sel təhlükəsi yaradır. Atalardan belə bir məsəl qalıb ki, meşəli kəndi sel basmaz. Odur ki, bugün çayların sahil boyu ərazilərində bufer zonaları hesab olunan bir zolaqlarda yaranmış xırda böhrəlikləri maksimal şəkildə qoruyub saxlamaq lazımdır. Çünki bu günlərim təbii surətdə yaranmış bu böhrəliklər gələcəkdə meşələrin yaranmasının təminatçısıdır. Lakin ətraf kəndlərin sakinləri tərəfindən çay yatağında olan meşələrin qırılması və ağacların dağdan aşağıya doğru buraxılması sel təhlükəsini daha da artırır. Çünki yağışlardan sonra həmin hissə yuyulur və bu da öz növbəsində dağda aşınma yaradır. Çay yatağı boyu ərazində yerləşən qəsəbələrin, kətlərin əhalisi tərəfindən, həmin ərazilərin bələdiyyələri, icra orqanları tərəfindən vaxtaşırı maariflənmə işləri aparılmalı və insanlar tərəfindən bu işə diqqət daha da artırılmalıdır. Ötən ilin iyulunda olan sel hadisəsi Kiş çayının nə qədər təhlükəli olduğunu bir daha göstərdi. Artıq buradakı təhlükəni minimuma endirmək üçün çay ətrafına yeni meşə zolaqlarının salınmasına başlanılıb. Saldığımız meşə əkinləri əsasən deməli, Kiş və Şin çaylarının hövzələrinə təsadüf edir. Belə ki, yəni, sel təhlükəsi olan ərazilər qabaqcadan müəyyənləşdirərək əkilir. Eroziyaya qarşı meşə əkinləri əsasən həmin yerli, deməli, həmin şəraitə uyğun cinslərdən istifadə olunur. Göyrüş, akasiya, ağcaqayın və s. meşə cinslərindən, bayaq qeyd etdiyim kimi, yəni palıd cinsindən də istifadə olunmaqla salınmışdır. Odur ki, təhlükəni minimuma indirmək, dağlarda aşınmaların qarşısını almaq üçün əsaslı addımlar atılmalıdır. Bunun üçün isə ilk növbədə meşələrin mühafizəsi gücləndirilməlidir. Gülgəz Mustafayeva, Orxan Cəfərov, Cavad Mustafazadə, Şəkil.